Gələn həftə isə NATO sammitinin Vilnüsdə ciddi təhlükəsizlik tədbirləri görünür. Vilnüs hava limanında 8 ədəd Patriot raket qurğusunun Rusiyanın Litva ilə həmsərhədi olan Kaliningrad vilayətinə tuşlandığı bildirilir. Daha 2 raket qurğusu isə Belarus istiqamətinə yönəldilib. 16 NATO ölkəsi təhlükəsizlik məqsədi ilə 1000-ə yaxın hərbçi göndərib. Bunlar ümumiyyətlə normal qüvvələrdir. 40 ölkənin lideri, o cümlədə ABŞ prezidenti Joe Biden və digər NATO liderləri burada toplaşacaq. Bu günlərdə səmanı müdafiəsiz buraxmaq məsuliyyətsizlikdən də betərdir. Liderlər ölkəni tərk etdikdən sonra vətəndaşlarımızın müdafiəsi mənim üçün mühüm əhəmiyyət kəsb edir. Bu baxımdan biz tədbirlər görürük və mən gələcəyə nikbi baxıram.